Əf Məsələləri Komissiyasının 9-cu iclası keçirilib. İclasda əflə bağlı 100-dən artıq müraciətə baxılıb. Bununla da indiyə qədər baxılan müraciətlərin sayı 1000-i ötüb. Bu iclaslar bilirsiniz ki, artıq 3 həftədən artıq müddətdir ki, başlayıb və demək olar ki, həftədə bir neçə dəfə komissiya öz iclaslarını keçirdir və daxil olan müraciətlərə baxır. İndiyə qədər üst-üstə 30 saata qədər Əf Komissiyası çalışmalar həyata keçirir. Bəzi iclaslarımız olmuşdur ki, 5 saata qədər davam etmişdir. Bu da Əf Komissiyasının həm öz işinə və prezidentin Əf Komissiyası qarşısında qoyduğu vəzifələrə necə məsuliyyətlə yanaşdığını göstərir. Həm də eyni zamanda Əf Komissiyasının bütövlükdə müraciətlərə necə həssaslıqla dərin, obyektiv, hərtərəfli yanaşmasının göstəricisi kimi də qiymətləndirilə bilər. Komissiya iclaslarının gələn həftə yekunlaşdırılacağı və siyahının dövlət başçısına təqdim ediləcəyi nəzərdə tutulur. Novruz bayramı ərəfəsində Əf sərəncamının imzalanacağı gözlənilir. Və beləliklə, qarşıdakı həftədə də iclasımız gözlənilir və bu iclaslar başa çatdıqdan sonra bütün qəbul edilən qərarlar, yeri gəlmiş onu qeyd etməliyim ki, Əf Komissiyasının qəbul etdiyi qərarlar tövsiyə xarakteri daşır, cənab prezidentə təqdim olacaqdır. Və ölkə başçısı tərəfindən son və qəti qərar qəbul olunacaqdır ki, kimlər adları Əf sərəncamına daxil edilsin və yaxud edilməsin. Qeyd edək ki, komissiya bütün kateqoriyalardan olan cinayətlərlə bağlı müraciətlərə baxır.